Salam, Antoni deyiləm, ancaq qırmızı geyinmişəm. Bəli, rəngli ölkəmizin qaranlıqlarından, bu qara-qızıllı ağ şəhərin qara günlü insanlarından və qaralan ağlardan danışacağıq. Danışacağıq, susmağın qızıl olduğu vaxtlar artıq geridə qaldı. İndi danışmaq, deyinmək, tələb etmək qızıldır. Qızıl demişkən, qızıldan qiymətli vaxtınızı bizə ayıracağınız üçün təşəkkür edirəm. Təqdimat olaraq deyim ki, bugündən etibarən Kanal 12 efirində hər həftənin bazar günü iç mal verilişi, iç mal şəklində həftəlik xəbər buraxılışı ilə evlərinizin qonağı olacaq. Analitik təhlillər, gündəmin nəbzini tutma, ictimaiyyətdən siyasətə danışılacaq nə varsa danışacağıq. Həm də satiralası satiralarla. Mən Arzu Sayadoğlu. Bu həftənin qaynar xəbərlərindən biri keçmiş prezidentin özünə və əmlakına həbs qoyulması ilə yaddaşlarda qaldı. Ağınıza başqa ölkə gəlməsin. Ermənistanda keçmiş prezident həbs edildi. Məhkəmə qərarı ilə Sarkisyan xəstəxanada olsa da, qərara daha yeniləri əlavə edilərək onu dəmir barmaqlıqlar arasında göndəriləcəyinə məhkəmə hökm etdi. Ermənistanda hüquq öz sözünü dedi və hələ bir zamanlar erməni mətbuatının yazdığına görə ölkə büdcəsindən tək başına 3 dəfə varlı olan bu şəxs xalqın pulunu mənimsədiyi və digər cinayətlər törətdiyi üçün 4 divar arxasına göndərildi. Xalqdan sonra məhkəmə də Sarkisyanla bağlı hökmünü verdi. İndi keçmiş erməni liderin bu halı təbii ki, bir çoxları üçün yaxşıca örnək yaratdı. Amma qozbelləri qəbir düzəldər deyirik, ancaq qozbeli arada xalq da düzəldə bilirmiş. Xalqı bel əvəzi dubinka ilə döydürüb qozalamayan məmurlara dərs olsun gərək. Yer gəlmişkən, erməni məhkəməsi Sarkisyanın qohum əqrabası ilə bağlı da əmlak və şəxsi həbs qərarlarını açıqlayır artıq. Hətta Sarkisyanın uzaq Çexiyada olan qohumları belə etdiyi cinayətlərdən dolayı məhkəmənin önünə çıxarılması üçün Ermənistana təhvil verilib. Ax necə kef çəkməli əyyam idi, onda ki, övladi vətən xam idi. Kim bizə pul verməsə bədnam idi, ax necə kef çəkməli əyyam idi. Allah sənə rəhmət etsin, ey Ələkbər Mirzə Sabir. Sabirin bu sözləri əməliyyatla rüşvət üstündə tutulduğu deyilən Nizaməddin Quliyev üçün tam da yerinə düşür. Bu həftənin ən yadda qalan hadisələri indiki və keçmiş icra, daha doğrusu icarə başçılarının həbs edilməsi oldu. Düzdür, bir çoxları həbs edilən icra başçısının rüşvət üstündə yaxalanmasına təəccübləndi, sensasiya adlandırdı. Ancaq bu bir gerçəkdir ki, Azərbaycanda başçının rüşvət alması yox, rüşvət almaması sensasiya sayılmalıdır. Alırsan 5 minləri, 10 minləri, 4 tərəfin pərilər, hurilər, əl çaldırıb oynadırsan onları. İcra başçı Nizaməddin Quliyevlə bağlı verilən rəsmi açıqlamada onun hələ may ayından izləndiyi fəaliyyəti ilə bağlı araşdırmalar aparıldığı bildirilir. Ancaq bu cür fəaliyyətlə məşğul olan birisinin 8 ay gözlədilib, sonra əməliyyatlə həbs edilməsi də düşündürücüdür. Video görüntülərdə məlum oldu ki, vermirdilər, güclə aldım deyərək. Zorla rüşvət aldığını etiraf edən icra başçısının mavini Ramiz Tatarov icra başçısından rüşvəti necə aldığından da danışıb. Sanki insan öz ailəsinin boğazından kəsdiyi pulu xoşluqla da verməliymiş. Mən başa düşürəm, bu ölkə həci pivəsi icad edən beyinlərin ölkəsidir. Bugün həci pivəsi, sabah həci ziynəsi. Xatırlayıram, hələ bir müddət öncə Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyevin kiçik oğlu Ramal Quliyevin adı vaxtı ilə Kapital Bankın Mingəçevir filialında baş vermiş yarım milyonluq yeyintidə hallanırdı. Şəhərdə nömrəsiz Ferrari markalı avtomobillə gəzməsi də bu xəbərlərin içində idi. Sonradan Quliyev özü kriminal saytına heç vaxt Ferrari markalı minik avtomobilinin olmadığını deyib, məlumatı təksib etsə də, hazırda hüquq mühafizə orqanlarında vəzifə daşıdığını söyləsə də, yarım milyonluq yeyinti məsələsi müəmma olaraq qalır. Xəbərlərimiz davam edir. Studiyada Arzu Sayadoğludur. Yevlağın keçmiş icra başçısı Qoca Səmədovun həbsi də ölkədə geniş rezonans doğurdu. Məlumatlara görə təkcə Yevlağ şəhərində abadlıq işlərinə cəlb edildiyi rəsmiləşdirilən 133 nəfərin heç bir işə cəlb edilmədən və əmək haqqı almadan adlarına açılmış əmək haqları kartları Qoca Səmədovun tabiçiliyində fəaliyyət göstərən şəxslər tərəfindən ətraf rayonlardakı bankomatlarda nağdlaşdırılaraq Qoca Səmədova şəxsən təqdim edilməklə 236 min manat dövlət vəsaiti mənimsənilib və buna şübhələr müəyyən edilib. Ah, ego, ah, görəcək güllərimiz varmış. Bu həbs o deməkdir ki, Azərbaycanda vəzifəni təhvil verməyin, vəzifədə olmamağın sənin üçün sığortası yoxdur.
Əlində babat pulun varsa, istənilən vaxt həbs olunur və əlindəki iri pullar geri alına bilər. İçmal verilişi davam edir. Bu həftə 3 rayon üzrə yap sədirləri ilə bağlı həbs və narkotik xəbərlərini oxumağımız bizi çaşqınlığa uğratdı. Bəli, məlum oldu ki, Yeni Azərbaycan Partiyasının Sabirabad rayonunun sədri Məlikə Ağayevanın oğlu narkotiklə yaxalanıb. Üstəlik, onu da oxuduq ki, Fariz Ağayev bələdiyyə sədirliyinə də namizəddir. Yeri gəlmişkən, Daxili İşlər Nazirliyi bu xəbəri sonradan açıqlaması ilə yalanladı. Yeri gəlmişkən, xəbərlərdə adları çəkilənlər, yüksək vəzifəli şəxslər Nizaməddin Quliyev, Ramiz Tatarov, Qoca Səmədov və Məlikə Ağayeva hələ də Yeni Azərbaycan Partiyasından çıxarılmayıblar. Həftənin bir digər önəmli xəbəri isə deputat Cavanşir Feyziyevin ailəsi ilə birgə Azərbaycanı tərk edərək Londonda məskunlaşması oldu. Məlumata görə Feyziyev özü də ilin önəmli qismini Londonda sahib olduğu evində keçirir. Bu barədə Avropada yaşayan araşdırmacı jurnalist Cavanşir Həsənli məlumat paylaşıb. Bu yerdə soruşmamaq olmur. 5-6 min manat deputatlıq pulu alan və qanunla biznes fəaliyyəti yasaq olunan bir ölkənin deputatı Londonda çox milyonluq mülkə necə sahib olur? Deyəsən, suala bir qədər tələsdin. Ancaq, məncə, yerində sual idi. Çünki Feyziyevlə bağlı həmin məlumatda deyilir ki, buraxılmış parlamentin oliqarx deputatı ötən 9 il boyunca yarım milyard manatlıq tenderin şübhəli qalibi olub. Avromet şirkətinin faktiki sahibi, bir də üstəlik Mətbuat Şurası İdarə Heyətinin üzvü Cavanşir Feyziyevin ailə üzvləri Britaniyada məskunlaşıblar. Oxuyanda ki, söhbət milyondan deyil, yarım milyarddan gedir, o zaman agah olursan, Feyziyevin feyziyab etməyən müəmmalarından. Bəli, bu eşitdiklərimiz adı milli olan, milli həm də dirəkli məclisimizin xalqa bir neçə yüz mil uzaqda olan milli dirəkli parlamentimizin hansısa bir deputatının dırnaq arası şücayətidir. Bu yerdə demək yerinə düşər. Məclisimiz milli, yəni dirəkli milli, sizə nə qədər yaxın, nə qədər uzaq, 50 ya 100 milli? Edirik inkişaf, astaca, milli-milli. Təəssüf ki, bizim Milli Məclis tikinti milləri ilə bu adı daşıyır. Milliliyi ilə deyil. Zaten xalqın sözünün problemlərinin deyilmədiyi məkan necə milli ola bilər ki? Dahası, xalqın səsinin kimlərin isə cibi üçün pulla satıldığı və bunun məhkəmətə etiraf edildiyi bir ölkədə hansı millilikdən danışmaq olar ki? Yaltaqlığın zirvə vurduğu, rüşvətxorluğun adi peşəyə çevrildiyi, oliqarxik sistemdə milli sözü ancaq dirək anlamını daşıya bilər, sanıram. Bəli, mən başa düşürəm, Azərbaycanda 50-60 manata çıxanlar da var barlarda. Vəzifə üçün girənlər də kabinetlərdə. Onlar yaşlanır, biz yaşlanırıq. Onlarınki şampun Hacı Şakir, islanma, bizimki isə qocalma, öl və yerə gir. Əl çalmalar və alçalmalar. Bəlkə də özdən uzaq yüksəlmələr. Öz demişkən, gəlin özümüz olaq. Axı, illər öncə ürəklərə, könüllərə girən xalqdıq. Sevgi vardı, sevmək vardı, həm də sevilmək. İndi isə məmur görəndə yançağına, iynələnən yerinə, qadın görəndə isə qucağına düymələnən yerinə giririk. Borç yəsi gördükdə isə utanıb yerə. Beləcə getdikcə enə-enə alçalırıq, özü də əl çala-çala. Çalmaqdan kimə xeyir gəlib ki, o köhnə aşıqlardan da qalmayıb deyəm ki, çal, aşıq çal, məmurların ürəyi daş ürəkdir. Əsr gerçəklər nəyin deyilməsinə yox, kimin deməsinə qalıb bu ölkədə. Çalışın, salamat qalın, ancaq mat qalmayın. Mat qalacaq birisi siz deyilsiniz. Görüşənə dək, sizinlə mən idim Arzu Sayadoğlu.